Hər vaxtınız xeyir olsun, xanımlar və cənablar, dəyərli paylaşım izləyənləri. Bugünə olan vacib və əsas məsələləri diqqətinizə çatdıracağıq. Odur ki, ekranlarınıza yaxın əyləşin. Dəlixana yoxsa sirk? Biz nə ilə üzəyik? İrşad patrolunun yeni versiyası, söyüş patrolu. İran adlanan coğrafiyada irşad məsləhətləri artıq köhnəlib, indi ləyaqətli lənətlər və dəbdəbəli təhqirlər dəb olub. İnsanın ağlına gələn tək sual, bu doğrudan da reallıqdır, yoxsa bir film çəkirlər? Təsəvvür edin, Tehranın məşhur Vəliəsr 4 yolunda çarşablı qadınlar hər bir neçə metrdən bir dayanıb, əllərində ədəbsizlik test cihazı ilə yoldan keçən qadınları qiymətləndirir və dərhal ədəbsiz, şüursuz, özünü ört, əmrləri ilə müşahidə edirlər. Elə bil ki, bütün xalqı axmaq qadınlar yarışına çıxarıblar. Bütün bunlar azmış kimi formadakı kişilər və ağ mikroavtobuslarda oturub tamaşa göstərir. Sən bir başqadır. İran polisinin multitask bacarığı. Bir tərəfdən güya asayişi qoruyurlar, digər tərəfdən də səhnəyə yeni çıxmış aktyorlar kimi şov göstərirlər. Bəlkə də elə bunların özləri də çaşıb qalıblar, nə baş verir? Görəsən tamaşaçıdırlar, yoxsa aktyor? Gələcəkdə bəlkə də Tehranın turist məkanları arasında lənət patrolunun gözlə öldürmə texnikası kursları da təşkil edilər. Təlim, düzgün baxışlarla günahkar axtarışı və göz baxışları ilə hədəfi necə məhv etməli? Sonda isə düşünürsən ki, bəlkə də sirkdə daha az gülünc vəziyyətlər görərdik. Hizbullah terrorçuların rəhbəri, Livanın daim bəla mənbəyi Həsən Nəsrullah yenə də ağla sığmaz nağılları ilə çıxış edib. Adam elə danışır ki, sanki məşhur Qəzvinin o daşdan qalın dərili, məğrur süng payını Livana göndəriblər. Nəsrullah iddia edir ki, İsrail 2 gün ərzində 5 min Livanlını öldürmək niyyətində olub, amma bu böyük plan güya baş tutmayıb. Əlbəttə, İsrailin son 2 gündə apardığı əməliyyatlarla taktiki və strateji baxımından önəmli uğurlar qazandı. Göz qabağındadır. Casus romanlarına bənzər ssenarilər həyata keçirən İsrail, Nəsrullahın hay-haray saldığı həmin böyük planları çoxdan puç edib. İsrailin planları suya düşüb. Əlbəttə, hamı bilir ki, bu əməliyyat Hizbullahın yalanlarının pərdəsini bir dəfəli yırtıb, bütün dünyaya göstərib ki, bunlar necə qorxmuş, necə zəifləmiş bir qrupdur. Amma nə qədər gülməli olsa da, Nəsrullah öz cəfəng fikirlərini davam etdirir. Sən demə, Nəsrullahın gizli arsenalında gizlənən fövqəladə cihazlar da varmış, bəlkə də çaydanlar və televizorlar, yəni növbəti yalanlara xidmət edəcək nə varsa. Bu adam elə danışır ki, sanki Livanın əbədi fəlakəti olan xüsusi indirimli qiymətə təklif olunub. Baxın, Talibanın İranı təhqir etməsi artıq yeni bir idman növünə çevrilib. Son hadisədə Taliban nümayəndəsi Tehranda bir tədbirdə iştirak edir, himn səsləndirir, amma hamı ayağa qalxanda o yerindən tərpənmir. Sanki beynindən keçir ki, bu da nədir, dayanmaq bizi iş deyil. İranın milli himni Taliban üçün sadəcə çay fasiləsi olub. Adam bəlkə də fikirləşir ki, ayağa qalxmaq, yox, rahat oturub çay içmək daha yaxşıdır. Onsuz da himnin bizim üçün heç bir dəyəri yoxdur. Əfsun Nəcəfinin, Hədis Nəcəfinin baykot edilməsi ilə bağlı ifşası Güney Azərbaycanın qəhrəman şəhidi Hədis Nəcəfinin bacısı Əfsun Nəcəfi bir televiziya müsahibəsində Rıza Pəhləvi tərəfdarları və monarxistlərin ona qarşı təhdidlər və təzyiqlərlə yanaşdığını açıqlayıb. Əfsun Nəcəfi İrandan çıxandan sonra müəyyən şəxslərin ondan dəstək istədiyini, amma bununla razılaşmadığını vurğulayıb. O, etiraz etmədən sistemin tərkib hissəsi olmağın mümkün olmadığını bildirib. Eyni zamanda Rıza Pəhləvi tərəfdarlarının əvvəlcə xoş niyyətlə, daha sonra isə təhdid və baykotla onu məcbur etməyə çalışdığını qeyd edib. Onun mübarizəsi yalnız şəxsi deyil, bütün Güney Azərbaycan xalqının haqqını müdafiə etməsinin də bir parçasıdır. Bu cür cəsarətli addımlar ədalət axtarışında olanların səsini daha da yüksəldir. İranın terror təşkilatı Sepah pastarlarının baş komandanı Səlami tezliklə müqavimət cəbhəsinin güclü cavabı ilə İsrailin tamamilə məhv olmasını görəcəyik, dedi. Bəs Səlami bu güclü cavabın içində nələr olduğunu düşünür? Bir kasa yemək, bir stəkan çay, çünki müqavimət adı altında sərvətlərini havaya sovurublar, amma hələ də gülünc iddialar irəli sürülməkdədir. Görəsən Səlaminin Koronayev müstəan haqqında fikirləri nələrdir? Müqavimət cəbhəsinin ən yeni qidası da bu pandemiya şakasıdır, yoxsa sadəcə başına gələn gülünc vəziyyətlərdən biridir? Bir vaxtlar həmkarlar dediyi üçün indiyə qədər şaka edərək gülməkdən qorxmur.
qorxmur. Nəticədə Səlami və onun müqavimət cəbhəsi gülünc iddiaları ilə yalnız gülüş mövzusu olmağı bacarır. Yəqin ki, bir gün müqavimət strategiyalarını dəyişib komediya proqramı hazırlamağa başlayacaqlar. Belə dəyərli izləyicilər, bugünü sizlərə çatdıra biləcəklərim bu qədər. Yenidən qarşınızda olmaq ümidi ilə Günaz TV-də qalın. Hələlik.